Scheißes. Ne bilirəm sizi? Mən bircə söz bilirəm sizin haqqınızda. Uzaqdan uzağa da olsa, adamlardan soruşsam da, bəzən sənlə yaxınlaşsam da, sən öz dünyandasın, gözəl dünyandasın. Sən belə desən, caizdir, yəni əsl şairsən. Çünki bu keşməkeşli dünyada sənin öz dünyan var. Dünyan həmişə var olsun, mübarək olsun. Bir gözəl Mahmud Ercanlı, 70-də, 80-də arada bir baxarsan, deyərsən, mən yenə axşamları tək dolaşıram. Çatmasın uzatsam bana.